Quş qripi yüksək patogen virusdur və insanlar üçün də təhlükəlidir. Virusun yayılmasında köçəri quşlar əsas rol oynayır. Ev quşlarının virusa yoluxması məhz xəstələnmiş quşlarla təmas nəticəsində baş verir. Odur ki, quş qripinin yayılmasının qarşısını almaq üçün bəzi zəruri tələblərə əməl olunmalıdır. Quşlarla təmas zamanı gigiyena qaydalarına ciddi riayət edin. Ölmüş quşlara rast gəldikdə dərhal Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağrı mərkəzinə məlumat verin. Qoruq ərazilərində, parklarda, dəniz kənarında və digər açıq yerlərdə çöl quşlarına və yaşayış yerlərində məskunlaşmış göyərçin, sərçə, qarğa kimi quşlara toxunmayın. Ailə təsərrüfatlarında və müxtəlif həcmli fermer təsərrüfatlarında quşlar yalnız qapalı yerdə saxlanmalı, təsərrüfatdakı quşların və yemlərin çöl quşları ilə təmasının qarşısı alınmalıdır. Quşlar nəqliyyat vasitələrində açıq şəkildə, baytarlıq nəzarətindən kənar və müşayiət edici baytarlıq sənədi olmadan daşına bilməz. Quşların açıq şəkildə və ya yol kənarında, ticarət obyektlərində, ictimai yaşayış müəssisələrində diri halda satışı yaxud nümayişi həyata keçirilməməlidir. Unutmayın, quş qripindən qorunmaq üçün diqqətli olmaq və verilən tövsiyələrə əməl etmək vacibdir.